izləyicilərimiz, əziz şagirdlərimiz, mən Vüsal Kəlbəzəri, bu günlərim Azərbaycanımızın çox gözəl bölgəsi olan Salyan rayonundayım. Marışlı kəndində mən illər əvvəl dəfələrlə gözəl çəkişlər eləmişəm. Bugünkü gündə sizə təqdim edəcəyəm müəllimə həyatının 40 ildən çoxunu təhsilə fəda vermiş müəllimdir. Müəllim adınız, soyadınız? Abdullayeva Şəhla Əmnağa Gökçə. Çox gözəl. Neçə il təhsil sahəsində çalışmısınız? 40 il Hansı fəni tədris eləmişsiniz? İbtidai sinif müəllimi. Çox gözəl. Ulu öndərimiz demişkən, müəllimlik peşəsi ən şərəfli peşələrdən biridir. Müəllimlik peşəsində də ən çətin ixtisas ibtidai sinifdir. Bəli. Çünki ilk əlifbanı, ilk hərfləri, ilk ana sözünü, ata sözünü öyrədən sizlər olmusunuz. Sizə öz adımızdan dərin təşəkkürümü bildiririk. Salyan rayonu hansı məktəbində işləmişsiniz? Ramiz Qafarov adına Mazurçuluq Cənin tam orta məktəbində. Çox gözəl. Biz siz iki müəllimlərlə fəxr edirik. İndi hal-hazırda neçə yaşınız var müəllimə? 66. Çox gözəl. Və arzu edirik ki, biz sizin 70 yaşınızda, 80, 90, 100 yaşınızda gələk, gözəl çəkilişlər eləyək. O cümlədən siz həyat yoldaşsınız. Allah təala sizə ömür versin, sizə nəvələrsiniz. Adınız nədir müəllim? Abdullayev Baldadaş Fərzullah. Baldadaş və sizə də öz adınızdan sağ ol deyirik. Kamera arxasında bizə özürək sözlərini dediniz, amma istəyirəm ki, bu da çəkilişə düşsün. Müəllimə nə arzulursunuz? Müəllimə necə həyat yoldaşı, necə ana, necə nənə olubdur? Müəllimə 40 ildən yuxarı müəllimə işləyib, çox gözəl, öz hörmətini qazanıb kollektivdə. Eləcə də ailədə mehribançılığımız olur. Çox gözəl. Biz də sizə öz adımızdan dərin təşəkkürümü bildiririk, minnətdarım bildiririk. Siz neçə yaşınızda müəllim? 71. Ay maşallah, Allah sizə ömür versin. Sənin adın nədir qoçaq bala? Abdullayev Cənan. Hörmətli izləyicilərimiz, inşallah onunla bağlı gələcəkdə bir çəkilişlər eləyəcəyik. Mən qısa olaraq göstərmək istəyirəm, Cəlal balamızın adına müxtəlif fərmanlar var. Amma Cəlal balamızla bağlı biz əlaqə nömrəsini götürəcəyik. Gələn çəkilişimizdə işçilərimiz göndərəcəyik. Cəlalla bağlı gözəl bir geniş çəkiliş eləyəcəyik, Allah qoysa. Sənə uğurlar dilərik. Böyüyəndə hansı peşəyə sahib olmaq istəyirsən? Böyüyəndə polis və ya həkim olmaq. Ay maşallah. Nəniyə nə arzuluyursan? Nənəyə inşallah 70 yaşına görə, 80 yaşına görə. Amin, amin. İnşallah 90 yaşına görə. Amin, inşallah, inşallah. Və gözəl bala, sənin adın nədir? Ayan Abdullayeva. Ayan? Ayan. Abdullayeva. Ay maşallah. Neçəsini oxuyursan? Hazırlığa gəl. Ay maşallah. Sən böyüyəndə hansı peşəyə sahib olmaq istəyirsən? Kim olmaq istəyirsən böyüyəndə? Həkim. Ay maşallah. O gün olsun. Nə həkim olasın? Göz həkimi, ürək həkimi, nə olasın? Ürək. İlk dəfə nənəni müalicə eləyəsən. Babanı da nənəni də Allah eləsin xəstələnməsinlər. İndi müayinə eləyəsən inşallah. Və bugün 2026-cı ildir və biz 28 demək yanvar tarixidir. Bizim arzumuz olub kadrlara 10 il, 20 il sonra sizin əvvəl nəticələriniz baxanda hər zaman sizlərlə qürur duyursun və sizə uzun ömür, can sağlığı arzu edirəm. Bəli, hörmətli izləyicilərimiz, biz Çağdaş Təhsil komandası olaraq bu günlərin gözəl bir ailəni sizlərə təqdim elədik. Gözəl müəlliməni sizə təqdim elədik. Müəllimin çoxlu sayda yetirmələri var, şagirdləri var, tələbələri var və təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Çox sağ olun.